Dekabrın 10-da 3+3 formatındakı regional əməkdaşlıq platformasının ilk iclası keçiriləcək. İclas Moskvada təşkil olunub. Bu barədə Türkiyə Xarici İşlər Nazirliyi məlumat yayıb. Bildirilir ki, iclasda Azərbaycan, Ermənistan, Rusiya Federasiyası və İranın Xarici İşlər Nazirlərinin müavinləri iştirak edəcək. İclasda Azərbaycanın nazir müavini Xələf Xələfovun rəhbərliyi etdiyi nümayəndə heyəti təmsil edəcək. Xatırladaq ki, Prezident İlham Əliyev və Türkiyəli həmkarı Rəcəb Tayyib Ərdoğanın təklif etdiyi bu platforma Cənubi Qafqazda daimi sülh və sabitliyin yaradılmasına xidmət edir.